Salam hörmətli televiziya tamaşaçıları. Bugün bizim için çok büyük şərəfdir ki, Azərbaycan İctimai Televiziyasında eksklüziv olarak dünya şöhrətli Azərbaycan alimi Qeyri-Səlis Nəzəriyyəsinin banisi Lütfuzadə ilə müsahibə götürürük və bu fürsətdən istifadə edərək demək istərdim ki, bəşəriyyət öz inkişafında iki xətti, ağ və qara, iki rəngi seçməklə bəlkə də ən natamam qərarlardan birinə hökm vermişdir. Çünki sıfır və vahid, ağ və qara rənglərin arasında yüzlərlə, bəlkə deyərdim, minlərlə çalarlar, rəng duyumları vardır ki, məhz Azərbaycanlı Lütfuzadə, böyük alim, bu rəng çalarlarını seçərək, Aristotelin binar məntiqi yanaşmasını, belə deyək, alt üst edərək, özünün qeyri-səlis çoxluq məntiqi nəzərəsini yaratmışdır. Və bugün biz hörmətli Lütfuzadə ilə eksklüziv olaraq müsahibə aparacağıq. Azərbaycana xoş gəlmişsiniz, cənab Lütfuzadə. Cənab Lütfuzadə, deyirlər ki, elmin vətəni yoxdur, alimin isə vətəni olmalıdır. Bu mənada 21-ci əsrdə elm və təhsilin inkişaf yönümü necə olmalıdır? We have home motherland. What do you think the main avenues of development, education and science in 21st century? Please. Thank you so much. Mən çox şadam ki, bugün Azərbaycandayam, gözəl Bakı şəhərindəyəm. Burada yeni dostlar qazandıq, köhnə dostlarla görüşdük. Azərbaycan bütün sahələrdə böyük inkişaf əldə edibdir, xüsusilə də təhsil və elmi tədqiqatlar sayəsində. Mən düşünürəm ki, bugün gənclər daha çox televiziya vasitəsilə bilik qazanırlar. Onlar evdə oturaraq daha çox vaxtlarını televiziyaya baxmaqla keçirirlər. Bu da bir çox hallarda özünün ziyanlı tərəflərini göstərir. Çünki gənclər pasiv həyat tərzi seçərək seyirçi mövqeyində qalırlar. Bir çox hallarda isə elektron media öz reklamları ilə gəncləri cazibə dairəsinə salır. Bir çox şov proqramlarda qoyulan məsələlər uşaqları, gəncləri bilgiləndirmir. Bu mənada maarifləndirici proqramların efirə gəlməsi, gənclərin geniş dünya görüşünə malik olmasında böyük rol oynayır. O ki, qaldı sizin sualınıza, bu əsrin əsas inkişaf fəlsəfəsi bilgidir. Kim biliyə sahib olacaqsa, o güclü olacaq. Güclü olan isə həmişə qalib gəlir. Kim qlobal tərəqqi yolunu tutursa, hökmən təhsilin və elmin açarlarına yerənməlidir. Post neft dövründə Azərbaycan cəmiyyəti öz prioritetlərini necə müəyyənləşdirməlidir? Mən bu sahədə çox nikbinəm. Ona görə nikbinəm ki, Azərbaycanın çox böyük potensialı vardır. Mən birinci yerdə liderliyi qoymaq istərdim. Prezident Əliyev qeyri-adi liderdir. Onun istiqaməti Azərbaycanı inkişafa çatdırmaq, xüsusilə də elmin, təhsilin inkişafını strateji məqsəd kimi qarşıya qoymaq və bu hədəflərə çatmaqdır. Onun həyata keçirdiyi infrastruktur layihələri çox böyük əhəmiyyət daşıyır. Bu, qlobal düşüncəli liderə xas olan keyfiyyətdir. Çox vacibdir ki, neftdən qazanılan pulun insan kapitalına çevrilməsi. Bu, insan inkişafı indeksinin vacib şərtidir. Əgər Azərbaycan resurs indeksindən istifadə edəcəksə, o ən yüksək səviyyədə olacaq. Doğrudur, Səudi Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, Küveyt istisnadır. Bu ölkələrdə resurs indeksi onsuz da yüksəkdir. Əgər Avropa ölkələrini və dünyanın digər ölkələrini nəzərdən keçirsək, Azərbaycanda bu indeks daha yüksəkdir. Bu, o deməkdir ki, Azərbaycanın resursları vardır ki, informasiyanın biliyə çevrilməsinə təkan versin. Bu da tərəqqiyə, infrastrukturun inkişafına kömək edəcək. Azərbaycanın rəhbəri cənab İlham Əliyev çox uzaq görən və enerjili insandır. Və mən inanıram ki, Azərbaycan rəhbərliyi çalışacaq ki, Azərbaycan cəmiyyəti infosentrik cəmiyyət olsun. Bu proses Azərbaycanda sürətlə inkişaf edir. Ötən il Azərbaycanda dövlət başçısının sərəncamı ilə tələbələrin xaricə göndərməsi ilə bağlı dövlət proqramı qəbul olundu. Sizin fikrinizcə, bu kadrların yetişdirilməsində hansı rol oynayacaq? Siz Azərbaycanlı gənclərin xaricə göndərilməsini deyirsiniz. Bu çox yaxşı haldır. Biz onları tək bir ölkəyə yox, çox ölkələrə göndərilməsini istəyirdik. Əvvəl Birləşmiş Ştatlara Yaponiyadan və Çindən çox sayda tələbələr gəlirdilər. İndi isə həmin ölkələrdə yüksək səviyyədə ali təhsil olduğu üçün tələbələrin xaricə göndərilməsi prosesi səngiyir. Bugün Azərbaycanın informasiya sahəsində ən yüksək ixtisaslı mütəxəssislərə böyük ehtiyacı var.
Tələbələr xaricə o şərtlə göndərilməlidirlər ki, oxuyub qurtardıqdan sonra hökmən Azərbaycana qayıtsınlar. Sizin həyatınızda Azərbaycan dünyası hansı yer tutur? Azərbaycanın mənim həyatımda çox böyük rolu var. Mən 19-cu əsrin rus ədəbiyyatının təsiri altında böyümüşəm. Və hətta danışığımda rus aksenti var. Həmin ədəbiyyatın mənim dünya görüşümə çox böyük təsiri olub. Mən uşaqlığımın 10 ilini Azərbaycanda keçirmişəm və 3 il burada oxumuşam. Qısa müddətli olmasına baxmayaraq, bu mənim həyatımda və gələcəkdə ömür yolumun formalaşmasında çox böyük iz qoyub. Buna görə də Azərbaycana çox minnətdaram. Azərbaycan çox böyük inkişaf sürətinə malikdir. Bu sürətlə qısa müddətdən sonra Azərbaycan Cənubi Koreya kimi ölkələrə rəqabətə girə bilər. Bunun bir neçə səbəbi var. Birincisi, Azərbaycanın 8 milyon əhalisi var. Bu Cənubi Koreyanın əhalisi kimi çox deyil. Cənubi Koreyada 45 milyon, Tayvanın 25 milyon əhalisi var. Ancaq bu ölkələrin inkişaf perspektivləri böyükdür. Avropa ölkələri isə tədricən iqtisadi tənəzzülə uğrayacaq. Azərbaycan Prezidenti İlham Əliyevin avantqard rolu imkan verir ki, Azərbaycanın gələcək inkişafına nikbin baxaq. Azərbaycan bir sıra Asiya ölkələri ilə sıx əlaqə qurmalıdır. Xüsusilə də Cənubi Koreyanın və Çinin iqtisadi potensialından Azərbaycan ciddi yararlanmalıdır. Bugün Bakutel sərgisində Azərbaycanın elektronika sənayesinin məhsullarını gördüm, kompüterlər və digər aksesuarlar. Lakin Azərbaycanda bu məhsulların yığılması hələ istehsal deyil. Siz istehsalın inkişafına ciddi diqqət yetirməlisiniz. Bu məhsullar dünya bazarında rəqabətdə davamlı olmalıdır. Azərbaycanda kiçik biznesin inkişafına xüsusi diqqət yetirmək lazımdır. Biz ictimai televiziyada qeyri-səlis məntiq nəzəriyyəsi ilə bağlı çoxsaylı materiallar hazırlamışıq və böyük məmnuniyyətlə efirə vermişik. Banisi olduğunuz qeyri-səlis məntiq nəzəriyyəsinin əsas fəlsəfəsi nədən ibarətdir? Qeyri-səlis məntiqi nəzəriyyəsi ilə bağlı bir sıra ziddiyyətli konsepsiyalar var. Digər məntiqlər kimi qeyri-səlis məntiq də dəqiqdir. Ancaq bir sıra fundamental fərqlər var. Qeyri-səlis məntiq nəzəriyyəsi problemlərin həllinə qeyri-ənənəvi yanaşmadır. Bu problemlərin qeyri-dəqiqliyi, informasiyanın qeyri-tamlığı və qərəzliyi ilə əlaqədardır. Bu cür problemlər ənənəvi məntiq tərəfindən rədd olunur. Qeyri-səlis məntiq isə problemlərdə həqiqəti tapmağa çalışır ki, qeyd olunan hallar baş verərsə necə qərar vermək lazımdır. Azərbaycanda hal-hazırda mövcud olan elmi institutların akademiyada olması Sovet dövründən qalma ənənədir. Azərbaycan xaricdə hansı ənənə varsa onu olduğu kimi qəbul etməməlidir. Sizdə mövcud olan sistem o qədər də pis deyil. Məsələn, Elmlər Akademiyasının tərkibində olan İnformasiya Texnologiyaları İnstitutu kifayət qədər effektiv işləyir. Birləşmiş Ştatlarda da bu cür elmi institutlar çoxdur. Birləşmiş Ştatlarda elmi təkliflərin institutlarda ekspertizası çox böyük səmərə gətirir. Bununla yanaşı, heç də hər şey Birləşmiş Ştatlarda da kamil deyil. Çünki təklif olunan bir çox elmi ideyalar qəbul oluna bilmir. Bütövlükdə dövlət elmin qayğısına qalmalı, elmi tədqiqatların aparılmasına dəstək verməlidir. Elmlə məşğul olan insanlara qayğı göstərilməlidir. Onlar adi adamlar deyillər. Millətin inkişafı bir çox hallarda həmin insanlardan asılıdır. Birləşmiş Ştatlardan vaxtilə mövcud olan elmi sistem, çoxsaylı elmi təkliflərin verilməsi və onların səmərəsiz realizəsi düşünürəm ki, Azərbaycan üçün örnək ola bilməz. Siz bundan istifadə etməsəniz daha yaxşı olar. Mən sizə fərqli suallarınızı görə təşəkkür edirəm. Vaxt vardı ki, məni də çoxlu tənqid edirdilər. Mənim sizin televiziyaya çox böyük hörmətim var və sizdə təhsil, elmlə bağlı mövzulara tez-tez müraciət olunur. Thank you. Hörmət televiziya tamaşaçıları, biz çox şadıq ki, bugün sizlərə Lütfüzadənin fikirlərini, ayrı-ayrı hissələrini təqdim edə bildik. Sağ olun.